bölmədə siz bütün müştərilərinizi və onların sizə olan ümumi borclarını bir yerdə görə bilərsiniz. Sistemdə hər dəfə yeni satış əməliyyatı və invoice əlavə etdikdə, həmin invoice-a uyğun olaraq müştərinin borcu avtomatik şəkildə yenilənir. Yəni siz əlavə hesablamalar aparmadan bütün borc dəyişikliklərini real vaxtda burada izləyə bilirsiniz. Eyni zamanda, konkret bir müştərinin məlumatlarını tapmaq üçün axtarış hissəsinə adını yazmağınız kifayətdir. Tapdıqdan sonra, onun adının qarşısındakı göz işarəsinə klikləyərək, həmin müştəriyə aid bütün satış və mədaxil əməliyyatlarını görə bilərsiniz. Bu sizə həm satış tarixçəsini, həm də ödənişlərin necə və nə vaxt daxil olduğunu aydın şəkildə izləməyə imkan verir. Əgər müəyyən bir satış haqqında daha ətraflı məlumat almaq istəyirsinizsə, sadəcə olaraq invoice nömrəsinin üstünə və ya details düyməsinə klikləyin. Burada satışın tam detalları, tarif, məbləğ, məhsul və xidmətlər, ödəniş vəziyyəti kimi bütün məlumatlar açılır. Debitor borclar səhifəsi həmçinin sizə ümumi məlumatı Excel faylına çıxarmaq imkanı da yaradır. Bunun üçün sadəcə Export düyməsinə klikləyin və sistem bütün müştərilərin borc məlumatlarını Excel formatında yükləməyə hazır şəkildə təqdim edəcək. Beləliklə, siz istədiyiniz zaman bu məlumatları analiz edə, paylaşa və ya hesabatlara əlavə edə bilərsiniz.